بسم الله الرحمن الرحيم إنا أعطيناك الكوثر فصل لربك وانحر إن شانئك هو الأبتر. Bunun özgürlüsü bir mevzulu, fitne hakkında danışmama vakti istedim. Lakin kısa tövsiyem. Kısa tövsiyem üç şey olacak. Birincisi çalışın siz fitne ehlinden olmayın. İkincisi çalışın fitnenin içine girmeyin. Resulullah sallallahu aleyhi ve sellem buyurur ki kim fitneye boylanırsa fitne onun üzerine çeker. Üçüncü fitne ehlinden uzak durun. Allah Azze ve Celle buyurur ki fitne kan dökmekten Allah katında daha pistir. Fitne sizden körelmesin. Fitne olduğu zaman içine girmeyin ve fitne ehlinden uzak olun. Allah alem. Kardeş diyor ki ailesine ve hasta zevcesine zulmeden ve ibadetine arkayın olan kardeşlere ne eder? Nasihat eder? Ailesine ve hasta zövcesine zulmeden ve ibadetlerine arkayın olan kardeşlere ne nasihat edebiliriz? Ben bu kardeşlerin şerrinden Allah'a sığınırım. Böyle kardeşlerim ettiği bu zulümden Allah'a sığınırım. Allah Azze ve Celle'den dileyelim ki bu kardeşlere hidayet versin. Ve onları bu mesuliyeti göstersin. Ve Allah Azze ve Celle'den gerçekten ettiği ibadetlerin semeresini görsün. Aziz kardeşlerim. Zövceye hizmet etmek, hasta zövcenin kaygısına kalmak, onlara karşı şefkatli olmayı özü ibadet, bu adet değil. Resulullah sallallahu aleyhi ve sellem buyurur ki, zövcenizin ağzına koyduğunuz lokma bir dikeş olarak sizin için sadakadır. Boşuna değil, bu adet en kuf değil ki, sen hayat, aile hayatı yaşıyorsan bu ibadettir. Resulullah sallallahu aleyhi ve sellem buyurur ki, kim üç kızı olarsa, onların büyütülmesine sen belirlersen onun için cennet var. Derler ya Resulallah iki kız olan, hatta iki kızı büyüten de cennet var. Sahabe der ki bir kız desen peygamber onunla diyersin. Sen evladına sen verirsen cennet var. Zövcüne sen verirsen ibadettir. Sen hansı ibadete arkayınlaşırsan, hansı ibadete rahatlaşırsan ki sen elinin altında olana zulüm edeceksin. Resulullah sallallahu aleyhi ve sellem de istavusu bin nisa efeyra. Kadınlarla güzel davranın. Kadınlarla güzel davranın. Muhammed sallallahu aleyhi ve sellem emeli olarak zövcelerin hamısına hizmet ederdi. Ayşe radıyallahu anh dedi, bazen peygamber eve girerdi. Evi silip süpürüp kalbarmakla yüyerdi. Bizden kimdir peygamberden artık? Kimdir? Hiç şey. Ona göre eğer ibadet edersen sen ve sen onunla beraber zulmün içinde üzülsen sen bilgiyle bu ettiğin ibadetlerde senin ihlas problemin var. İhlas sıkıntın var. Gerçekten ibadet insanın takvasının semeresidir. Demek ibadet ola eğer sende takva yoktursa senin ihlasında halal olur. Ve üzerinde mesuliyet olan insanlardan biri senin zövken olur. Sen ona karşı haksızlık etsen, kıyamet günü olabilsin, dağlar kadar sevap eylesen ama zövken elinden olacak. Bakın, Müslim'de hadis var, hadisin adı Müflis'tir. Müflisler hadisi. Yani kazandığını itirenler hadisi. Resulullah sallallahu aleyhi ve sellem diyor ki sizden bazılarınız dağlar kadar sevap eyleyecek ve kıyamet gününe gelecek birine zulüm eyleyip, birine söz atıp, birinin malını yiyip, birine vurup hamısı gelip onların hakkını isteyecek, sevaplarını alacaklar ve o bütün sevapların hamısı gelecek. Ve hakkı kalıpsa kiminse sevap almaya sende imkan yoktursa günahlarını sen boynuna yıkacak. Çalış müflislerden olma. Yani salih emeller edelim deyip arkayın olma. Çünkü zulmettiği insanlar senden gelip emelleri alacaklar. Resulullah sallallahu aleyhi ve sellem buyurur inne zulme, zulmetun yavmet kıyamet. Zulüm, kıyamet günü zulmet olacak. Vallahi, billahi vallahi. Akide kitaplarında yazılıktır. Kıyamet günü mehşer meydanında güneş olmayacak. Hesaba ki gelir insanlar arkadaşlar, hesaba. İnsanlar dirilecek, her şey olacak. Sorgu sualı gelende Allah Azze ve Celle her yer zulmet edecek. Sırat köprüsüne geçmezden ramak. Her yer zulmet olacak.
Kimse kabağını görmeyecek. İnsanların kabul olunan salih emelleri onlara ışık saçacak, nur olacak. Sen zulmetsen bu dünyada, istersen zövcen, istersen evladın, istersen komşun, istersen kardeşin, o gün senin emellerin senin kabağını nur saçmayacak ve zulmette olacaksın. Allah'tan isteyen bu adamı ıslah eylesin. Şeyh, bir sualı el mahir, el mehli arasında. Şeyh, Allah sizi ve el mehlini korusun. Şeyh, bir sualı el mehlini arasında gezdirmek, yani hapsına sual vermek, bu işlerde hayır veya fesat var mı? Bir de el mehlini beğenmeyenlere, beğenmeyenlere nasihat veririz. Allah bilir. Burada iki şey var. Birincisi, bir sual bir insan gördüğü her el mehline soruşmasın. Bundan kabah bu kardeşe bela olan bir insan demek istedim ki, eğer adetin bu olsa, eğer adetin bu olsa, ömrünün sonunda kim kalp rahatlıkla koyacaksın. Bundan emin ol. Hatta bu sözümü ben kağıza yazıp ki bana boy geldi. Ne vakit rahatlık kapsan, onda diyersen ki sen düzeyirsin. Çünkü Allah Azze ve Celle insanın kalbinde rahatlık tapmak için bir yol gösterir, on yol değil. Meseleler adeta soruşulduğu zaman icma meselesi değilse, ihtilaflı meseleler ise beş tane rey tapabilirsin. Beşi de danışabilir ama sen bilmeyeceksen hansını tutasın. Emel etsen de kalbinde şüphe olacak ki görürsen düzeyleri yoksa yok. Kalp rahatlığına mehrum olacaksın. Doğru yol nedir? Doğru yol budur ki, her hansı bir bilmediğin meseleyle karşılaştınsa, yaşadığın cemiyette olan ve başka yerde olsun, elin çatan en güvenli el adamından soruşursan, delili öğrenirsen ve Allah'a tevekkül edip hemen şeye emel edersen. Çünkü eğer sen aldığın fetva düz olmazsa, sen kıyamet günü ona göre günahlaşmayacaksan, hesap vermeyeceksen, sana fetva veren adam onun mesuliyetini taşıyacak. Bu bir. İkincisi, bu adet olarak ondan soruş, bundan soruş, bundan soruş, bu takva ehlinin yolu değil. Bu fesat ehlinin yoludur. Münafıklardan sahabe kim tanımlardı? Bir gün Yahudi'nin ihtilaf düşüyor aralarında. Kim? Yahudi diyor ki, gider Muhammed sallallahu aleyhi ve sellem'e soruşak, ne dese onunla da hükmü bitirek. Geldiler Muhammed sallallahu aleyhi ve sellem'in yanına, her ikisi mesela erzeyi, Rasulullah sallallahu aleyhi ve sellem'in hak Yahudi'de olduğunu deyin. Bu ihtiyaz edin. Geldiler ve gider başkasından soruşan. Görüp ona deyin. Geldiler onları bir hattabın yanına. Onları bir hattabın yanına Rasulullah'tan soruşun. Çünkü senden çok bilen olan yerde senin danışmanın düzgün değil. Ve sahabelerin edebiydi bu. Bir Rasulullah olan yerde benim yanına gelmişsiniz ki. Bu değil ki Rasulullah'ın yanına gitmiştik. Ama istedik ki sen de diyesen, fikrini sen de diye. Onları bu hattat diye gözle gelme. Sen de. Sen cevabı göreceksin. Gelir kançalı getirir ve boynunu vurur. Bir Resulullah'ın hükmüne razı olmayan Ömer'i bu hattattan soruşma hakkı yok. İbret nedir burada? Nifak ehlinin sifatidir. Bir sualı götürüp razı kalana kimi ondan bundan soruşmak. Şeyhülislam İbn-i Teymiyye Rahmanullah diyor ki seleflerde böyle bir anlayış vardır ki men tetebbe'a rufase tezenda. Kim bir meselede ele bil ki bir meseleni götürür, o meselenin ona uygun yolsunlar diye bunu aktarmak için 50 adamdan soruşarsa bu insan zındıklaşar, yani münafıklaşar. Kendisi benden soruşursan ki mesela bank işlerinden selam işidir, sana diyelim ki haram çekin, sen dilerim. Gidirsen kardeşe diyersen, biraz başka yöntemle soruşursan, sen de diye çekeyim. Diyersen sen de yanına. Gelirsen onun yanına soracağım. Emin ol, emin ol ki sen fetva veren tapacaksan, ama senin bu emelin nifak sayılır. Düzgün değil. Ona göre sual çıktım ortaya, güvendiğin adamdan soruş ve başlasana emeliye. Ve selam. Fikrenin yanlış kulu. Fikrenin yanlış kulu. Kaldı el talebelerini beğenmeyenler. Kardeşler, ümumiyyətlə, el talebelerini, din adamlarını beğenmeme Yahudilerini sıçaklardır. Allah Azze ve Celle Kur'an-ı Kerim'de ne deyip, bir onlar peygamberlerini öldürerlerdi.
Yahudilerin həmişə adaleti haqqı deyən insanlar da peygamberlər olub. Zəkəriyyəni öldürdülər. Zəkəriyyə aleyhissalam 200 yaş yaşayır. 150 yaşır. 150 yaşında adamı ağaca bağlayırlar, ortasından mişar əkib ödürlər. Yahyəni öldürdülər. Və İsa peygamberi öldürəcək göstərdilər. Ümumiyyətlə, İsa peygamberin tələblərinin arxasına düşürlər hamısını öldürmək üçün. Din adamlarını, elm adamlarını gözdən salmaq, onların qarına getmək İslam əxalı deyil. İslamda yoxdur. Sual olabilir ki, elm tələbəsi asiya olabilməz bilər. Xata elə bilməz bilər. Sənin dövrün nədir? Sənin dövrün çalış İslamı. Arxasına danışmaq, eyblərini şişirdib gündəmə getirmək, bu heç zaman İslam yolu deyil. Əgər biz bu günü alırız, siz təsəvvür edin. Tutaq 5 tane həkim var, insanların sağlamlığı ilə məşğul olan. Biz cəsarət edərik ki, bu həkimləri gözdən salaq, cəsarət edə bilməzik. Çünki insanların hamısı xəstəlikdən öləcək. Və həkimləri biz səna edirik ki, insanlar xəstələrində geçsinlər ki, xəstəlikləri çoxalmasın. Və bugün nəyə görə biz elm tələbələrini pisləməliyik? Ola bilər xata edirlər. Çalış nəsildir, haqqındır. Və çalışı ilə münasib şəkildə tövsiyə haqqındır. Amma gözdən salmaq və olan xataları şişirmək və s. kim bu doğru deyil. Deyimi topuqdan aşağı düşənin namazı batildir mi? Bir də deyimi topuqdan aşağı düşən qardaşlara mənsiyyət edir. Rasulullah sallallahu aleyhi ve sellem sual aydın mı? Geyimi, şalva, topuqdan aşağı düşmək, hökmüyən. Kim topuqdan aşağı şalvarını salarsa aşağı, qoldanılmaz batildir mi? Bir də bu adamları nə tövsiyə edirsən? Öncə bilmək lazımdır, qardaşlar, kişinin paltarının həddi də var, qadının paltarının həddi də var. Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, Mə əsfələ minəl kəbin fəqinə. Topuqdan aşağı kimin paltarı düşərsə, orası o yeri cəhənnəmdə olacaq. Başqa bir hədisdə Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, paltarın haqqı yoxdur topuqdan aşağı düşsün. Geyindiyin paltarın haqqı yoxdur topuqdan aşağı düşsün. Və Rasulullah sallallahu aleyhi ve sellem topuqdan aşağı geyinən sahabələrdə üz çevrəlidir. Onlar bu xatlar radiyalanmı? Baxın, qardaşlar. Allah-u Ekber, fikir verin. Sahabələrin qəlbindəki sünnənin təzirinə, sünnənin ucaltmağa. Onlar bu xatda yaralandıqdan sonra təsəvvür edin, yataqdadır, ölüm ayağındadır və can verir. Yanda bir gənc oğlan girir, topuqdan aşağı düşmüş şəkildə paltarır. Onların mühattan üzünü çevirir. Üzü tərəfdən gəlir, başını bu tərəfə çevirir. Oğlanı o topuqdan aşağı geyinənə deyir ki, sən asisən Muhammed sallallahu aleyhi ve sellem. Ona görə düşünsəməyin. Topuqdan yuxarı geyinmək həmçinin paltarın üçün təmizlikdir. Pakılıq. Həmçinin Rasulullah sallallahu aleyhi ve sellem əmrini yerinə yetirmiş olursan, itaat etmiş olursan və deyirlərsən ki, bəzi hədislərdə gəlib ki, kibirli ucbatından yaxşı, sənə sual verirəm. Əgər səndə kibirli yoxdursa, niyə qaldırmasan topuqdan yuxarı? Nə üçün? Sən hər şalvar alanda üstündə razı verir, düz gəlir mi? Sonunda barı kəstirirsən, hə? Topuqdan uşağı yuxarıda niyə kəstirmirsən bir balaca, hətta əgər səndə kibirli yoxdursa. Yəni, bugün bəzi adamlar, qardaşlar, asilik etməyə utanmır, amma sən dini yaşamaq utanırsan. Qadınlar dizdən yuxarı geyməyə utanmır, ayıb deyil bu, amma sən topuqdan yuxarı geyməyə ayıb görürsən. İnsanlar alışmıyıb uzun bir zamanda, komünist dövründə yaşayırlar və s. ki, bu şeyləri görməyirlər. Amma alışmalar da lazımdır. Və sənə deyirəm ki, o, ağ eləyəsən. Bura kimi? Normal bir şəkildə. Normal bir şəkildə. Yəni, lan topuğun üstündə olsa bir balaca kifayətdir. Bir balaca topuğu örtməsin. Və çalışır sünnəni küçümsəməyin. Çünki izzət sünnəni tətbiqatındadır. Tövsiyə bu. Qadınların libasında isə umursan və gəlir deyilə Rasulullah.
Biz topuklar aşağı paltarımız torpaqla sürünürə kimi paltarlarımızı uzatırıq. Bəzən külək əsir və paltarımız qalır. Uzata bilərik. Muhammed sallallahu aleyhi ve sellem bir qarış yerə uzatır. Hətta külək yanında qaldırmasın deyə. Amma kişilərə də deyir ki, topuqlar aşağı indirməyin. Qadınların paltarında da hədd var, kişilərin paltarında da hədd var. Qaldır qardaşlar, yəni namazın sağlamlığına təsiri yoxdur. Topuqlar aşağı geyinərək namaz qılmaq namazı batil eləmir. Nə də namazın sağlamlığı üçün şərt deyil. Eyni zamanda qızıl üzüklər, qızıl üzüklə namaz qılan, topuqdan aşağı geyinərək namaz qılan, bunların hamısı eynidir. Etdiklərinə görə günah qazanırlar, amma qıldıqları namaz da səhidir. Fitrəni yalnız qılmaq çıxarmaq olar. İki soru birləşdirmişik. Bilər bismillah rəhman rəhim. Fitrə də şahid indi çıxarmaq olar, əgər mən səfərə çıxmamışam. Məsələ, məzhəblər arasında qardaşlar, fitrə zəkatını nə ilə çıxmaq haqqında ixtilaf var. Hənəfi məzhəbində pulla çıxmaq görürlər, amma doğru deyil. Bu doğru rəy deyil. Çünki Muhammed sallallahu aleyhi ve sellem öz dövründə nə çıxartmır, nə də çıxartmağı əmr etmir. Abu Bakr'ın dönemi, Umar ibn Hattab'ın, Osman ibn Affan, Ali ibn Abi Talib. Halifelerin dövründe hiçbir adam pulla zekat, fitre zekatını çıkarmıyor. Ona göre hiçbir delil de yoktu buna. Sadece iştihad var ve iştihad da delil olan yerinde tefsire getiriyor. Ona göre cumhur alimler deyip ki, fitre zekatı ancak yemek mahsullarıyla çıkarmak mümkündür. Ülkede olan insanların esas yiyeceği veyahut da saxlamağı mümkün olan qida növlərindən çıxartmaqlar lazımdır. Bunu öz ölkəndə, əsl odur ki, öz kəndində çıxartasan, öz qohum əqrabana çıxartasan, öz kəndində, öz şəhərində, öz ölkəndə, əgər burada tapmasan, başqa bir yerə göndərə bilərsən. Qaldı, indidən çıxartması düzgün sayılmır. Düzgün sayılmır, çünki əməli deyir ki, bayramdan bir gün, iki gün qabaq çıxarda bilər. Bir gün, iki gün qabaq çıxarda bilər. Demək, əgər sən bir gün, iki gün qabaqdan, ondan da daha öncə səfərə çıxırsansa, həmin o şeyi sən qardaşına əmanət olaraq verə bilərsən ki, bir iki gün qalmış mənim yerimə çıxartıyam. Belə etmiş olsan, düzgün edərsən. Rükudan qalxarkən əllərə bağlanmaq haqqında sünnədən nədir? Rükudan qalxdıqda əlləri sinəyə bağlamaq qardaşlar, bunun ən doğru rəyi budur ki, rükudan qalxdıqdan sonra, Semiyallahi mən həmdə deyəndən sonra əl təkrar bağlanırsa. Ən doğru rəyi budur. O hədis ki var, Vail ibn-i Hücr radiyallahu anh, Muhammed sallallahu aleyhi ve sellem rükudan qalxdıqdan sonra rükudan əvvəlki vəziyyətinə dönərdi. Burada el məhlinin bir çoxu deyib ki, nəzərdə tutulan bel sümüyünün, onurma sümüyünün düzəldilməsidir. Ki Rasulullah rükudan qalxar-qalxmaz səcdəyə getmirdi. Rükudan öncə qiyamda necə durdursa, həmin o şəkildə belini düz tutardı. Bəzi el məhli deyir ki, nəzərdə tutulan əl variantı, əlin tutma şəkildir, yəni bu da ona aiddir. Bu ehtimaldır, qardaşlar, ola bilər. Hədisdən bu anlayış çıxarıla bilər. Lakin biz onu bilirik ki, Rasulullah s.ə.v. namazının bütün təfsilatını sahabələr bizə göstərir. Hətta barmağını necə eləyib, necə təqbədir, barmağının forması necə idi, ayağını necə edirdi. Peyğəmbər sallallahu aleyhi ve sellem hətta oxuyarkən, arxadan baxanda saqqalı necə tərpənirdi. Bütün təfsilatların hamısı var. Əgər bu şey məşhur olsaydı, 110 mini keçən Rasulullah sallallahu aleyhi ve sellem sahabələrinin birindən gələrdi o. Əməli olaraq. Gəlib gəlməyib. Tabiyyənlərdən rivayət var mı ki, sahabələr eləyiblər ki, olmayıb. Deməli, məsələ iştihad məsələsidir. İştihad məsələsi olduğuna görə də sən icmanı etməyin, ixtilaf etməyindən daha yaxşıdır. Bu nə deməkdir? Məsələn, səmi Allah limən həmidə deyəndə əlləri bağlamasaq, icmadır ki, heç bir ixtilaf yoxdur ki, doğru iş görürsən. İxtilaf var, qardaşlar. Hamı deyir ki, səhidir. Əgər əl bağlayarsanızsa, burada ixtilaf başlayır ki, bağlama olar mı, olmaz mı? Ona görə əslə, icmaya əməl etmək, ixtilafa əməl etməkdən öndədir. Və ayrıca kimlər bunu eləyərsə, biz ona demirik, dərd edir. Çünki həməli alimlərində məşhurdur. Xüsusən də müasir dövrdə İbn Baz, İbn Öteymin, hamısı bağlayırlar.
Ona görə biz özümüz əməli olaraq tərcih edirik, dərdə daha yaxın olduğunu görürük ki, bağlanmaq daha yaxşıdır, icmadır. Amma bağlanmağı görmürük, bunu zəif görürük. Bir insan yox, o bir məzəbi götürürəm, onun dərdi, onun rəyi, onun təfsiratı mənim daha çox qanun edir deyə bağlayırsa, biz ona da demirik ki, dərd edirsə. Allah qayrıq. Cənnət gətiriləcək, əgər cənnət və cəhənnət yaratılmayıbsa, qatları necə açılır və həm ağlanır. Kim deyir ki, cənnət cəhənnət yaratılmayıb? Cənnət da var, cəhənnət da var. Sadəcə, giriş insanların girişi hələ ora başladı. Cənnət var, cəhənnət var. Qiyamət günü, Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, Allah azze ve celle'den cəhənnəm nəfəs almağa izin istəyir. İki dəfə nəfəs alır. Bir qışda hiss elədiyiniz soyuqluqla yayın o hərarəti də cəhənnəmə aldığı nəfəsdəndir. Bu istini cəhənnəm istəyir. Qışda soyuqluq cəhənnəmin soyuqluqdur. Ona görə insanların kimsi cəhənnəmdə dondurmadan əzab çəkəcək, kimsi də əzabda oddan əzab çəkəcək. Bu demək ki, var. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, kim? Subhanallah, elhamdülillah, və la ilahe illallah, Allahu akbar deyir, sonucu cənnətə etkilər. Var cənnət ki, və kim Allah üçün bir məscid dikərsə, mən bələn illəhi məscidən bələn Allah ləbbəyə dikərəm. Kim Allah üçün bir məscid dikərsə, Allah bunu cənnətə etkilər. Cənnət var, etkilir. Və sənin üçün hazırlanır. Və bu da gələcək yavaş. Salamu aleykum, sigara çəkən qardaşlara nəsət edək, sağlarınızdan sizin, Allah sizə razı olsun. Aleykum selam ve rahmetullahi ve berekatuhu. Siz hatırlayırsınızsa iki yıl olarak bu sohbeti burada ayarmıştım. İki yıl olarak. Hemen burada. Sigara çekme meselesi kardeşler, bu uzun uzun sohbet hakikaten. Kısa olarak diyelim ki kardeşler, biz başa düşürük ki sigara çeken insan onu bir anda terk edebilir. Çekin yok. Çünkü onun terkibinde olan nikotin hemen insanın baş ağrısına, halsızlığına ve əsəbləşməyə səbəb olur, onu qadır edir ki, yerə çəksin. Amma inanın deyirəm, əgər səndə bir sigara çəkən müsəlman kimi deyim də deyirəm, səndə əgər təqva, qəlbində iman dirilsə, inan bu sənə izin verməyəcək. Bu ayıbdır. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, Adəm övladının əziyyət çəkdiyi şeydə mələklər də əziyyət çəkir. Və sən sigara çəkirsənsə, zövcənə, övladlarına pis örnək olursan, və ağzından gələn pis qoxu ilə əziyyət verirsən, dostlarına da əziyyət verirsən və mələklərə də əziyyət verirsən və bu qədər insanların əziyyətini sənə olmaq. Və ayrıca malını yandırırsan, israf edirsən, لَتُبَدِّرْ تَذِيرًا اِنَّ الْمُبَذِّرِينَ كَانُ اِخْوَانَ الشَّيَاطِينَ وَكَانَ الشَّيْطَانُ لِرَبِّهِ كَفُورًا İsraf etmək. İsraf edənlər şeytanların qardaşlarıdır. Şeytan isə Allaha qarşı mənkur. Deməli, sən israf etsən, həm şeytanın qardaşı sayılırsan, həm də nankör bəndələrdəsən. Kimsə deyirlərmi ki, sigara çəkmək israf deyil? Sən sigarada verdiyin bir manatı gündə çıxartıb, ocaqda oda yandırsan, qəbul etməzsən ki, israfdır. Amma sən onu yandırırsan və düzgün iş görmürsən. Və Ramazan ay sənin üçün bir fürsətdir ki, gündüzdə çəkmirsən, həmdələ. Çəkə də bilmərsən. Və axşamlar da səhvdir. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, kim Allah üçün bir şey tərk edərsə, Allah ona ondan xeyirlisini nəsib eləyər. Heç kim üçün demir. Sağlamlığın üçün demir. İsraf üçün demir. Rabbin üçün Allah xatırını tərk eləyir. Allah yardım etsin bütün sigara çəkən qardaşlara. Tərk eləyir. Qardaş, sünnədə salam edənlərin zövqələrdir. Bir də barmaqla əgər belə şəhər şahadət parmağını qaldırıb salam verməyin, sünnədə dəyəndi var. Bu çox gözəl sualdır. Mən təşəkkür edirəm, bu sualı gələn qarşı. Salamın ədəbindən olur ki, Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, Buxarıda gələn hədisdə, Yusəllimu s-sagiru aləkəmi. Yaşlı balaca olan, yaşlı böyük olana salam verir. Vəl-qaliru aləl-kəsir. Az olan dəstə, çox olan dəstəyə salam verir. Vəl-rakibu aləl-məşi. Minikdə olan, yerdə olana salam verir. Deməli, yaşlı balaca oldun, çalış sən başla salama. Az bir toplum getdirsə, çox topluma olar salam verməlidir. Minikdə olan da, minikdə olmayan da salam verməlidir. Və salam verərkən də ən kamil salam olur ki, deyiləndə, səlamu aleykum,
ve rahmetullahi ve berekatuhu diyesen, eğer yakınındaysa elini göreceksin. Çünkü Muhammed sallallahu aleyhi ve sellem döneminde bir kişi gelip Esselamu aleyküm deyip oturur. Peygamber sallallahu aleyhi ve sellem deyip on. Başka birisi diyor, Esselamu aleyküm ve rahmetullah, oturup Peygamber sallallahu aleyhi ve sellem deyip iyilimi. Yani salamlarını kaykardıktan sonra. Üçüncü nefer girip Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu, Peygamber sallallahu aleyhi ve sellem deyip 30 ve onun cevabını da kaykarır. Sonra sahabeler çünkü biraz karanlık kaldı ki ya Resulallah. Bu hesaptan biz anlamadık. 10, 20, 30. Nedir bu? Peygamber sallallahu aleyhi ve sellem dedi ama bu birinci giren insan sadece selamu aleyküm dedi, 10 tane sahab kazandı. İkinci giren selamu aleyküm ve rahmetullah dedi, 20 sahab kazandı. Üçüncü giren de selamu aleyküm ve rahmetullahi ve barakatuhu, 30 sahab kazandı. Peygamber sallallahu aleyhi ve sellem başka bir hadiste dedi ki, iki müsallının görüşlerinde el tutarlarsa, ağaçlar yaprak dökülen kim günahlar döküler. Günahlar döküler. Ona göre ederden ne? Yakındaysa, mümkünse, kamil salam verirsen ve elle görüşesen. En kamil salamdır. Eğer uzaktasan ise veya biri adam, biri minikte, biri piyadırsa, onda o zaman çalışırsan, elinle işaret edirsen ve dilinle de telaffuz edirsen. Ve kaldı parmakla salam vermek İslam'da yoktur. Selam aleyküm diyerken parmakla işaret etmek, Muhammed sallallahu aleyhi ve sellem'e gelip ki parmakla salam vermek Yahudilerin salamıdır. Elle salam vermek, dille telaffuz etmemek Hristiyanların salamıdır. Sizin salamınız elle ve dille. Aydın kardeşler. Parmakla bu odur. Selam aleyküm. Bu bizim salam değil. Muhammed sallallahu aleyhi ve sellem'in salamı değil. Muhammed sallallahu aleyhi ve sellem'in salamı elle ve aynı zamanda dille. Ve yakın olanla görüşmeyle. Allah'a emanet. Kardeş iki tane sualı tevilemişik. Kardeş sualdır ki seyircilerin dua zamanı Allah'ın tevhidine, Allah'ın tevhidine için İhlas Suresi veya Fatih Suresi okumağı olar mı? Ve onlarsa belli. Ne zaman? Seyircilerde Allah'ın tevhidine erken ve İhlas Suresi okumağı yok. Namaz değil mi? Ümumiyyatlı kardeşler, Resulullah sallallahu aleyhi ve sellem namazın zikirlerinde Kur'an okumak adamı yedir. Rukuda, secdede Kur'an okuma nehy olur. Hadis var. Lakin bir insan dua ederler. Rukuda da dua ederler. Secdede de dua ederler. Biz biliriz ki Fatiha Suresi sözü nedir? Duadır. Ama edebilir ki. Diğer bir kere bilmez ki. Için? Çünkü saatlerden gelmiyor. Kimse edebilir. Ben eşitmemişim yani. Eğer kimse eşitirse, Muhammed sallallahu aleyhi ve sellem sahabelerden hansıysa, Rukuda secdede Fatiha'yı okuyup bize fayda versin. Tabiilerde kimse etti, bize fayda versin. Selefelerde kimse etti, fayda versin. Demek ona göre bu şey sure olduğu için hatta dua olsa bile selefelerden bu varlığı eşitmediğine göre esmanlık bu şey etmeyin. Allah'a emanet. Zina, kardeş son bir şey. Zina eden şahs bu zinanı özünçlerden görmeyince ölmez. Hepsi sehidir. Zina eden insan, onun misli başına gelmedikçe ölmez. Böyle bir terkibde bir hadis katılanma. Allah'a emanet. Katılanma, lakin bu hakta seleflerin sözleri var. Bu hakta seleflerin sözleri var ki, bir insan zina ederse, onun misliyle iftira olunmadıkça o insan ölmez. Hadis olarak katılanma. İmam-ı Şafii Rahmanullah diyor ki, elmezsu bilmez. Elmezsu bilmez bir sinir kardeşler. Bu yoktur. Buna mes deyilir. Diyor ki, mes ettinse mes olmayacaksın. Sen bir adamla namahreme mes ettinse, senin zövcüğün kimse mes edecek. Artırdınsa artıracak. Bir meşhur hikaye var. Çok meşhur bu. Bir salih insan olur, bir salih benden, bir salih emel salih insan. Zövcesi de takva ehli olan imanlı bir zövce. Bir de bir süt satan olur. Her gün gelip kapını döyür, sütü koyur ve o kişi çıkıyor, pulu verir, şehit olmayan arbat, kapının altından pulu çöre koyur, satıcı alıp çıkıp gelir. Bir gün evin kişisi kasalarını. Bunu bu meselede geldiler evlere. Kişi hastalanır, genç oğluna der ki, git pazardan ihtiyacınızı al getir.
Adam yatır. Səhər sütçü gəlir qapıyı döyür. Qadın pul vermək istəyir, altından pul verir, yenə döyür qapıyı. Sanki açmağını istəyir. Qapıya çarptı, qadın əlindən çıxar. Süt satar. Qadın gəlir içəri, əlinə şikayət edir ki, bu süt satan belə, bu süt satan belə, mənim əlbə toxundu, bu belə, bu belə. Kişi deyir, otur səbələ. Kişi qadın biraz pis baxmağa başlayır, gəlir kişi deyir, sənsən. Mən sənə xəbər verirəm ki, belə oldu, sən rahat oturmuşsan burada. Deyir, otur, səbəbini öyrənək. Oğlu gəlir bazardan. Oğluna deyir ki, oğlu, nə yəndin olaraq? Deyir, heç nə. Aldım, alış-veriş elədim, gəldi yox. Deyir, alış-veriş elədim, nə yəndin? Deyir, heç nə. Deyir, düz deyir, nə? Deyir, heç nə, əlim, aldım qadının əlinə dəyir. Deyir, sən nə qədər artırsaydın, sənə qanama o qədər artıracaq var. Əlməz soruyurlar, sizə deməkdir. Ona görə, qorxmaq lazımdır. Hər kəsin qızı var, bacısı var, anası var. Bu müsibətə düşməkdən qorxmalısın. Amma dediyim kimi, həmin usulda hədisətdən əzər bilmək, Allah var. Davam edək, tamam. Bəli, bəli. Bakın, cəmat. Şəhərdən salam verməyən şəxslər var. Bu doğrudur mu? Və öhdəki məsələ biləndə salam verməyəm. Məscidə gedirdikdə qardaşlar salam vermək məsələsi elməlidir ki, ədəblərdəndir ki, məscidə girəndə əgər yaxınında olanlar varsa elə salam ver ki, sadəcə onlar eşitsinlər. Namaz qalanın mani olmamaq şərti ilə və məscidə yatan varsa, istirahat edən varsa, onu durğuzmamaq şərti ilə. Yəni, qısacası məscidə girdinsə, ona görə iki rəkət sünnət qılır var, qardaşlar. Onun adı nədir? Adı nədir? Nədir? Salam namazı. Təhiyyətli məscidə deməkdir, məscid salam. Yəni, məscidə girdikdə bizdən tələb olunan salam iki rəkət sünnət qılmaqdır. Bu məscidin haqqıdır, düzdür. Amma məscidə olanların girdiksə məscidə, yaxında olanlar varsa, ola eşitəsi qədər salam verə bilər. Amma hündür səhətdə salam vermək yaxşı deyil. Allah var. Qarşı şeyci, bir xütbə zamanı sizin dərsinizin əlbətməsi etdim. Qardaşlar, sizdən olaraq istəyir. Bu əvvəldir ki, belə bir şey etmə olarmı? Anlamadım, anlamadım. Dərsdən xütbəni düşüb, Eşitli suallar qardaşlar. Yəni, qardaş deyir ki, sizin xütbələrini birini dinlədim və onu yazdım, köçürdüm, istifadə elədim, halalım istəyir. Bu qardaşı deyirəm ki, yaxşı işlədir. Və kim dərslərə qulaq asırsa, onları yazırsa, paylaşırsa, bunların hamısına mən təşəkkür edirəm, nəyin ki halalıq verirəm. Halalıq verirəm, hər kəsin haqqıdır və o insanların bu zəhmət çəkdiklərini görə xüsusi olaraq təşəkkür edirəm. Elmi olaraq. Allah şüphan qalır, şüphan qalmalıdır və üç şüphan cümləyi sevdir. Bunlar haqqında qısa danışaq. Vaxtı danışmışam. Sözcəyə məxsus qızıllara görə zəşəkdir edirəm. Sözcəyə alınmış o qızıllar ki, ticarət üçün deyil, sadəcə qadınların ziyinət üçün istifadə etdiyi qızıllar. Buna zəkat düşürmü, zəkat düşmürmü məsələsi el məhlinin arasında ixtilaf var. İxtilaf var. Ən doğru rəy, hansı ki, onun doğru olduğunu etibar edirik, həmən edirik, zəkat düşür. Hətta çox olsa belə, hətta bir kilo olsa belə. Əgər qadın onu istifadə edirsə, ziyinət üçün düzər. Əgər bu, ticarət üçün alınıbsa, qiymətlərin qalxınmağı gözləndirirsə, onda o zaman zəkat vacibdir. Amma sadəcə taxmaq üçün, istifadə üçün isə zəkat düşürür. Allah var, dəstəkləyiniz zəyir. Və bu rəyə dəstəkləyənlərdən Şeyh Abdülaziz Əli Şeyh. Qəza namazı haqqında soruşdu, qardaş, qəza namazı haqqında cari vurgun vaxtlarda qılmadığı namazları dəzirin qılma olar. Cahil vaxtı, tərk etdiyi namazlar,
qaza olunub, qaza olmaraq qılmağına dəlil yoxdur. Rasulullah sallallahu aleyhi ve sellem səhərimizdə buyurur ki, qiyamət günü insanın ilk soruşulacağı əməli namazıdır, fərz namazları. Əgər fərz namazlarında naqislik olarsa, Allah azze ve celle deyəcək ki, sünnət namazlarına baxın, o tərk etdiyi namazları onunla əvəz edin. Və burada gəlir ki, o insanlar tərk etdiyi namazları qaza etsinlər. Ümumiyyətlə, qazanın müddəti haqqında ey Məhdi danışanda 3 gün və 1 həftə belə deyilər. Yəni, bir adam 3 gün namazı tərk etmiş olarsa, 1 həftə namazı tərk etmiş olarsa, müəyyən səbəblərə görə o qaza edə bilər. Amma aylardır tərk olunursa qaza etmir, tərk etdiyinə görə tövbə edir və salih əməllərini çoxaldır. Abdullah İbn Ömər radiyallahu anh 3 gün özündən gedir. Yəni, Abdullah İbn Ömər radiyallahu anh 3 gün özündən gedir. Namazı mı? Ayrıldıqdan sonra 3 gün qaza edir. Ona görə bunu dəlil gətirirlər ki, 3 gün. Bəzi alimlər bir həftə deyir, lakin oradan dəlil eşitməmişəm. 3 gün deyənlər ki, Abdullah İbn Ömərin deyilir. Amma uzun bir müddət kimdə olmayıbsa, o fərz deyil, qaza edirsə bugünkü hənəflərdə məşhur olan kimi, bu doğru deyil. Lakin sünnə namazları çox altı ilə. Ramazan'dan Ramazan'a namaz kılan şahslara diyorum ki bilin ki Rabbimiz her zaman var. Sadece Rabbimiz Ramazan'da değil. Ve İslam dini sadece Ramazan'da tatbik olunur. Ve insan sadece Ramazan'da ölür. Ve çalışıyor. Asi olun. Və çalışırken ibadətləri tərk eləmək. Çünki Rabbimizə qarşı, aziz qardaşlar, bir insanın bu əməli etməsi Allah'a qarşı nankörün və aşkürlükdir. Ona görə tövsiyyələrin bir tərk eləməsində namazdır. Çünki namazın tərki, namaz həddi zatında Allah'ın vacib etdiyi ən böyük əməldir. Sakit ürək. Namaz Allah'ın vacib etdiyi ən böyük əməldir. Əməllərdə namaz qədər əzəmətdir, heç bir əməl yoxdur. Muhammed sallallahu aleyhi ve sellem deyir ki, kıyamet günü kulun ilk soruşturacağı şey nedir? Namazdır. Muhammed sallallahu aleyhi ve sellem vefatından bir an önce bu tövsiyeyi Es-salatu es-salatu ve merkez eymanukum. Namazı koruyun, namazı koruyun, namazı koruyun, elinizin altındaki yedi mesirlere yaşayın. Ve hadise geldi ki namaz dinin direğidir. Bunu zayi etmeyin. Müsəlmanın geyimi haqqında və daha paltar geyən qardaşlarımız. Müsəlmanın libası şəriətdə bəyan olmuşdur. Kişi şalvarı geyindiyi zaman fikir verməlidir ki, geyindiyi şalvar şöhrət paltarı olmasın, şöhrət şalvarı olmasın. Hasısa bir müğənniyə, hasısa bir Hollywood təmsilçisinin şalvarı olmasın. Məsələn, qaybi şalvarının qeydiyi yolda gəzən var, yoxdur. Və eləcə də hər hansı bir asiliyi və hər hansı bir qeyd İslamın adəti olan, onları belə deyək, qeydiyi nümunə kimi göstərən libas olmamalıdır, növ olaraq. Amma özü olaraq topuqdan aşağı inməlidir. Və bədən üzvünü vəsf edəsi qədər qar olmamalıdır. Hətta onu da deyək ki, qardaşlar, bugün Avropa standartında tikilən şalvarların bu nəfək yerində bu bel hissəsi yoxdur qardaşlar kəmər o hissələri dar eləyirlər, dar əvvəldən yuxarıya kimi çəkə bilir kəmərini bağlaya bilir indi köməkdən aşağıda qalır kəmərini verir və namaza əyləndə şalvar gedir aşağı və sən beynə işə çıxın. Ona görə şalvar olanda diqqət edin. Ki, rükiyə getdin, səcdə getdin, beynin körə çıxmasın. Çünki namazı vaxtı edin. Və eyni zamanda nəyə kirdar olmaq? Şəffaf olmasın. Yəni, o qədər nazik olmasın ki, dərin vəsb olunsun.
Bu həmçinin qardaşlar təmbih eləmək istəyirəm. Paltarların üstündə yazı daşıyan, yazılar olan qardaşlara ki, ən azından geyindiyin libası üstə yazılar varsa, ən azından mənalarını bilginəm. Çünki bəzilərin üstə söhüç yazılır, bəzilərin üstə təhkir sözləri yazılır. Onu bir ayırdım. Deməli, nəyə başa düşürük? Dar geyinməyəcəyik, dar olmasın, topuqdan aşağı olmasın, şöhrət libası olmasın və şəffaf olmasın. Qardaş, fərz namazında və ya sünnət namazlarında Azərbaycan dilində dua etmək olar mı? Fərz namazlarında, qardaşlar, və yaxud sünnət namazlarında Azərbaycan dilində səcdədə, yəni qardaş səcdədə deyil, dua etmək barəsində fərz namazında Azərbaycan dilində və yaxud insanın qeyd-ərəb dilində dua etməsində dair mən el-məhlində fətva eşitməmişəm. Kiminsə icazə verdiyini bu günə kimi eşitməmişək, Allah aləm. Ona görə, onu deyirəm ki, eşitmədiyimə görə əsl ol ki, etməyəsən. Amma sünnə namazlarında bəzi el-məhlinin fətva verdiyini eşitməyəcəm. Çünki sünnə namazların bəzi əhkəmları fərz namazından müxtəlifdir. Məsələn, sünnə namazlarında insan minikdə olarkən kibləyə yönəlməsi şərt deyil. Qeyri kibləyə də qıla bilərsən. Ərəbdən ki, başlayanda sadəcə kibləyə yönəltəsən, sonra hadi etdisi deyildi. Və eyni zamanda fərz namazlarını, sünnə namazlarını oturaraq qıla bilərsən. Amma yarım savab alırsan sadəcə. Aydındır. Ona görə bəzi əhkəmlərdə sünnə namazları daha xəfifdir fərz namazlarının. Və bu barədə də bəzi elməkdir, sünnədə icazə verir, amma fərzə eşitməmişəm. Allah maalə. Var yok. Bazıları diyor ki gece namazı 11 müddetten atıyor. Gece yarı telefon bir saat. Kardeşler bu Ağabey Sakal kardeşimiz soruşur ki Taravih namazı 11 müddet olarak düzey. Sonra da kıyamla verdiler. Bu doğrudur. Bəli, doğrudur. Mühəmməd sallallahu aleyhi və sələmə gəlib ki, 11 rəkatı və bəzən 13 rəkatı qiyam-ı leyl. Və Rasulullah sallallahu aleyhi və sələm üçün qiyam-ı leyl qılmaq vacib idi, 6-cı fərz idi. Hətta Mühəmməd sallallahu aleyhi və sələm birdən qılmasaydı, yaxud qalsaydı, səhər qəza eləyərdi 12 rəkatlardan. Qəza eləyərdi 12 rəkatlardan. Bu Peyğəmbər sallallahu aleyhi ve sellemin əməli olaraq etdiyi sünnədir. Lakin Muhammed sallallahu aleyhi ve sellem qadağan edib, qadağan yoxdur. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur salatu leyli məsrə, gecə namazı 2-2-dir. 2-2. Həd qoyub qardaşlar, həd qoyub. Ona görə sələflərdən də əməli olaraq, xüsusən 4 məzəlinin yolları yoxdur, əməli olaraq gəlib ki, oradan gecə 100 rəkatdən çox namaz qıldılar. Və sələflərdə bunun imkan yoxdur. İmkan yoxdur. Ona görə məsələ geniş məsələlərdəndir, dar məsələlərdən deyil ki, hətta biz kimisə bir dərdən iddiam edək və yaxud da düzgün etmir deyək. Ona görə deyirik ki, qardaşlar, təravih namazı qıla bilərsən, 11 rəkat qılırsan, 11 rəkat, bitirən tamamlayırsan. Və sonra, əgər Allah nəsib etsə, tərcüm olmasını qılmaq istəyirsən, qıla bilərsən. 2, 4, 6, 8, 10 və s. Amma bitir təkrar durmursan. Çünki bir gecədə 2 dəfə bitir durmaq qədər hamdur. Məsələ, qədər şey edin, o bir şey edin. Teravih namazını sonra namazdan ayrıca. Məsələn, çalmaq. Bəli, bu məscidə duqlaşır, onu cəm şəkildə qiyam. Heç bir problem yoxdur. Cəm şəkildə. Çünki təhvil namazını, cəmaqla qılınması, təhvil namazı hadisədir. Cəmaq təhvil namazı. Sən oradasan, bu qardaş orada, bu qardaş oradadır. Cəmat şəkildə qılmamız məsləhətdir o. Və onu görürük ki, əməli olaraq, sən bir əmrəsində qılmaq qardaş. Düzgün. Hey ətibar ulema, hey ətibar ulema, İbrahim Əlişir, Abdülaziz İlbaz, Abdülaziz Əlişir, Şeyh Fozan, Şeyh Mühəydən, Şeyh Rukbən, Abdülaziz Rahim, və başqaları,
hamısının gözü qabağındadır. Kiminsə ləzəmi fətvalarında bilətli dediyi eşmişsiniz? Xeyr, eşməmişim. Ona görə də bunun sünnəyə müxalif olduğunu düşünmürük. Doğru olduğunu düşünürük. Yani, əgər kim hamısı öyrə bilməsə, onda zaman seçim edir. Ya paraveyində olmasan, sadəcə qiyamın eləyini görürsən, ya da qiyamın eləyini tərk edirsən, paraveyini görürsən. Amma hamısı əksəl edirsən, paraveyi qurmaq əksəldir. Çünki hədisdə gəlib fəzilətməyə, kim paraveyi imam, imamdan axıra kimi qılar. Ona görə öndə gəlib paraveyi qurmaq, başdan axıra kimi, bir nəfər də qılsa, iki nəfər də qılsa. Önəmli olan paraveyin qurtarmalıdır. Ona kimi qılırsan, qiyamın eləyini, qiyamın eləyini istək sahibisə. İstərsən qıl, istərsən qıl. Bu cəmat şəkildə namaz gedir. Bu doğru deyil, qardaşlar. Yəni, bəzi qardaşlar çəkir, mən Rasulə qömüyüb ki, qırağa çəkir, sünnə verir, Quran oxuması. Allah hələn bunu düzgün görmüyük. Bunu düzgün görmüyük. Çünki ibadət etməsi özünə də Quran oxunur. Bu həm ibadət edir, həm Quran oxuyur. Kim namaz qılır, o namazından daha çox əcr alır. Ona görə biz gəlirdə birindən 10 manat gəlir, birindən 20. Hansı qəttəşir? 20. Belə cəhəlasın. Şeyh, qardaş yazıb ki, sizə daha xarş edir ki, qardaşlardan salamı nə vaxt kəsmək olan haqqında sizə gəlmək lazım. Salamı kəsmək? Hə, salam verir. Hansı manatlarla salamı kəsmək? Buna cavab vermək istəyir. Qardaş, Allah sizə razı olsun. Suallar bitti.